birkaç gün önce İran'da baş veren mitingler demek olar ki bütün dünya gündemini zəbt etdi. Amma məlumatlar heç də bir mənalı deyil. Bəzi qüvvələr yəni söyləyir ki, xarici qüvvələrin təsiri ilə yalanır. Bəzi mənbələr isə bildirir, İranda baş verən iqtisadi böhranla, yəni bağlaşma ilə bağlıdır. Sizdə bu barədə hansı məlumatlar var konkret olaraq? Bilirsiniz, mən də təbii ki, internet vasitəsilə, xüsusilə Günəş TV vasitəsilə cənubda gedən prosesləri izləyirəm. Yəni İran ərazisində baş verən hadisələri izləyirəm. Yəni dünyada elə bir ölkə yoxdur ki, dünyadan təcrid edilmiş şəkildə yaşasın. İstər-istəməz cəmiyyət yaranandan da, insanlıq yaranandan da, dövlətlər yaranandan da hər bir böyük dövlətlərin, imperiyaların, hətta qonşu dövlətlərin bir-birinin öz maraqlarını başqa dövlətləri işğal eləmək, istismar eləmək, orada öz agenturasını yaratmaq təbii bir prosesdir. Yəni, dünyada elə bir ölkə yoxdur ki, onun daxilində xarici kəşfiyyat işləməsin, xarici qüvvələrin marağı olmasın. Ancaq burada söhbət ondan gedir ki, bir millətlə hakimiyyət bir olanda xarici qüvvələrin təsiri orada sıfıra bərabər olur. Ancaq bəli, millətin içərisində həmişə də beynəlxalq güclər, beynəlxalq imperiyalar bir ölkəni, bir milləti dağıtmaqdan ötürü o şəraitdən, vəziyyətdən istifadə edirlər. Hansı şəraitlər? Hakimiyyət xalqın tələblərinə cavab vermir. Hakimiyyət diktatura üsulu ilə, idarəsi ilə idarə edilir. Zülüm ərşə qalxır. Millət artıq öz hakimiyyətindən narazı olanda təbii ki, xarici qüvvələrində aktivləşməsi baş verir. Və İranda başlayan proseslər hər şeydən öncə təbii bir prosesdir. Niyə? Orada haqsızlıq tutar ki, mən Nemət Pənahlı olaraq ilk dəfə 90-cı ildə 20 yanvar hadisələrindən sonra İrana keçmişəm. İran, yəni Cənubi Azərbaycana keçmişəm, Təbrizdə İran üsul idarəsi ilə ünsiyyətdə olmuşam. Yəni konkret olaraq onu da deyirəm ki, bir İslam inancını yaşayan bir insanam. Eyni zamanda da, yəni bunu incəliyi ilə deyirəm ki, cənublu qardaşlarımız da bilsin. Yəni mən nə materialist deyiləm, nə ateist deyiləm, nə solçu deyiləm. Yəni mən sırf milli görüşə malik olan, eyni zamanda dini inancına saygı göstərən, Allahı qəbul eləyən, dini ehtiqadı olan bir insanam. O cümlədən də əhli şiə, belə deyək, məzhəbinə malikəm. Yəni İran rejiminə də vaxtı ilə tutaq ki, inqilab dövrü həsrətlə eləmişəm ki, o vaxt biz Sovetlər Birliyinin tərkibində yaşayırdıq, Sovet İmperiyasının zülümü altındaydıq, istismarı altındaydıq. Yəni İranda inqilab baş verəndə, yəni Şah Üsül İdarəsinə qarşı inqilab baş verəndə bu inqilabı könüldən, qəlbdən dəstəkləyən bir adam olmuşam. Ancaq mən 90-cı ildə ora keçəndən sonra, reallıqları görəndən sonra mənim bütün dünyam alt-üst olub. Yəni, İslam adı altında sadəcə Fars rejimi, Fars şovinizmi İslam qılıfına girib və Şiyə qılıfına girərək öz imperialist ambisiyalarını həyata keçirir. Yəni, bu dəyişiklik tutaq ki, İran xalqı qalxdı, Şah Üsül İdarəsini devirdi. Niyə? Çünki Şahın haqsızlığı, Şahın zülümü, Şahın zülümü ərşə dirənmişdi. Və buna görə də insanlar adətən bir psixoloji bir məqam var, insan psixologiyası var. Məsələn, tutaq ki, bizdə Sovetlər dövründə kommunizm, ateizmi tüğyan edirdi. Yəni, Allahsızlıq, sosializm adı altında insanlar aldadılırdı, sosializm adı altında bütün təbliğat aparırdı, beynəlmiləçilik adı altında təbliğat aparırdı, bütün milli mənəvi dəyərlər məhv edilirdi, istismar edilirdi. Yəni, burada ona görə milli mübarizə aparan insanlar daha çox Allaha sığınırdı. Yəni, həmin ideologiyanın əks cəbhəsinə. Əks cəbhəsinə. Mən bir o elə-belə təsadüfə bu fikri başlamadım, yəni geniş şəkildə deyirəm. Yəni, ona görə də mübarizə aparanların insanlar içində əksəriyyəti dinə ehtiqadı olan, yəni kommunistlər deyildi, ateistlər, Allahsızlar deyildi ki, zülm edən Allahsızlar ateistlər idi. Kommunistlər idi. Ona görə də insanlar, daha çox inanslı insanlar, daha çox Allaha, dinə sığınaraq mübarizə aparıldı. Ancaq şeydə mən bir epizodu İranda keçib 90-cı ildə rastlaşdığım bir hadisəni danışacağım. İranda 90-cı ildə biz keçdik o tərəfə, təbii ki, burada kommunist zülümündən qaçmış 20 yanvar hadisələrindən sonra və İran da bir müsəlman ölkəsi olaraq, eyni zamanda bizim əhalimizin yarıdan çoxu cənubda yaşayır, yəni bir eyni millət olaraq, eyni bir dinə mənsub olan insanlar kimi daha çox şey gözləyirdik də, yəni bir qardaş qardaşdan nə gözləyir, yəni dini sən müsəlman müsəlmanın qardaşıdır da, yəni müsəlman dininin müəyyən təməl prinsipləri var. Yəni biz bundan nə gözləyirdik ki, arxa gözləyirdik, kömək gözləyirdik, yardım gözləyirdik. Ancaq mən İrana keçəndən sonra
ilk dəfə həmin dövrdə deyirəm ki, başı elə bil ki, qara bayraqlarla 20 yanvar hadisələrindən sonra bütünlükdə matəm libası geyinmişdi, qara bayraqlara bürünmüşdü. İlk dəfə Cənubi Azərbaycana keçəndə, yəni sərhəddə o tərəfə keçəndə bir Təbrizə girdim. Yəni bizim də uşaqlıq arzumuz olub da, şəxsən mənim həyatımın mənası, yəni Azərbaycanda gedən tək milli azadlıq mübarizəsi biz bu taydan ötürü aparmamışıq. Biz o taylı, bu taylı Azərbaycanın vahid Azərbaycan idealları uğrunda meydana çıxmışıq. Ancaq biz bunu şuurlu şəkildə başa düşürdük, dərk eləyirdik ki, birinci növbədə biz Şimali Azərbaycan olaraq burada Rus imperiyasının tərkibindən çıxmalıyıq ki, müstəqil dövlət yaratmalıyıq ki, sonrakı mərhələdə Azərbaycanın bütövlüyünə nail ola bilək. Yəni, Güney Azərbaycanda istiqlalına, azadlığına nail olaq. Yəni, bu ideallarla yaşamışıq. Yəni, xəyallarımızda qurduğumuz odur ki, mənim ən böyük arzum biraz o, necə deyirlər, sentimental deyək, romantik deyək, deyək. Arzumuz var idi ki, Allahım, mənim Allahdan arzum buydu ki, Allahım, məni Təbrizi görməmiş öldürmə. Yəni, mənim həyatda ən böyük arzum Təbrizi görərək, Təbrizi görəndən sonra ölmək olubdur. Yəni, Təbriz bizim üçün bir, necə deyirlər, hədəfimiz olub, məqsədimiz olub ki, yəni bu Təbrizə getməyimiz. Ancaq mən Təbrizə girəndən sonra ilk dəfə Təbrizə girdim. O sözümü yəni uzatsaq bu çox geniş olacaqdı. Maksimum çalışırım ki, biraz yuvarlaq danışaq. Təbrizə girəndə Təbrizi mən bir matəm içində gördüyüm, bir qara, nətər deyirlər, elə bir ki, matəm libası geyib, bütün millətdən dərd, qəm, kədər yağır. Mən o zaman, məndə belə bir təəssürat yarandı ki, Təbriz Bakıya matəm saxlayır. Yəni, Bakının bu 20 yanvar matəminə bürünüb. Mənə sancıb belə bir təəssürat yarandı ilkin mərhələdə. Ancaq mən sonra da insanlarla tanış olandan sonra, Təbrizi real görəndən sonra, cəmiyyətlə ünsiyyətdə gördüm, yox, Təbriz özü matəm içindədir. Təbrizin özü bir matəm içindədir. Təbrizin dərdi, Təbrizin fəlakəti Azərbaycanın şimalı Azərbaycandan, Bakının faciəsindən daha böyük faciədir. Daha böyük fəlakət içindədir Təbriz. Daha çox haqları tapdalanır. Tutaq ki, məsələn, bu gün bu tərəfdə biz Şimali Azərbaycanda Rus başqa bir millət tərəfindən, başqa bir dinə mənsub olan imperiya tərəfindən işğal edilsək də, ancaq heç olmasa burada sadə elementar haqlarımız var da ki, öz dilimizdə heç olmasa məktəbimiz var, qəzetimiz var, düzdür, o da komünist təbliğatı aparsa da, ideoloji cəhətdən imperiya xidmət eləsə də, ancaq hər halda millətin ən elementar haqqı da Allah yaradan hər bir millətə Allah yaradıbdır. Hər bir millətin öz ana dilində danışmaq, təhsil almaq haqqı var. Yəni, Təbriz elementar hüquqlarından məhrumdur. Elementar insanı haqlarından məhrumdur. Yəni, bunu görəndən sonra biz orada bu iradlarımı mən bildirdim. Yəni, təsəvvür elə ki, orada mən ilk dəfə o yazdığım şeir var o Təbrizi görəndə. Deyir, bəyək ki, o fikirə qayıdıram ki, mən deyirdim, Allahım, Təbrizi görüm, ölüm. Ancaq bu dəfə Təbrizi necə matəm içində gördüm, necə faciə içərisində gördümsə, 20 yanvarda yadımdan çıxdı. Yəni, Allahdan arzum elədim ki, Allahım, kaş ki, bunu görməyəydim. Kaş ki, Təbrizi bu qədər faciə içində görməyəydim. Bu qədər fəlakət içində görməyəydim. Orada yazdığım bir şeir var. Deyir, kör olaydınız gözlərim, Təbrizi görməyəydim. Qırlaydınız dizlərim, bu taya gəlməyəydim. Bu nə həsrət, bu nə qəm, bu nə hicran, bu nə dəm. Vüsalında da ələm olduğumu bilməyəydim. Xəyalımla qalaydım, həsrətinlə yanaydım, ulus eyni eymət kaş öləydim, bu günü görməyəydim. Yəni, burada indi bu şeiri oxuyanda deyəcək, niyə bu günü görməyəydim? Yəni, Təbrizi bu gündə görməyəydim. Yəni, biz orada öz sözümüzü, səsimizi qaldırdıq, ehtirazımızı bildirdik. Yəni, orada İran rejimi neynədir? Haq çeyləməkdən ətri, mən tutdu saldı zindana, ölüm edam altına attı. Mən 4 ay yarım İranda edam altında yatmışam. Və İran zindanlarında orada gördüyüm ah nalələr, orada gördüyüm dəhşətləri mənə Sovet rejiminə şükür etdirdi. Yəni, Sovet rejimi ilə müqayisə eləyəndə, yəni bu dini rejimlə, İran İslam rejimi ilə Sovet imperiyasının rejimini müqayisə elədim və Sovetə şükür etdim. Yəni, ona görə də mən 90-cı ildə demişəm, burada bir yerdə ki, o Həzrət Əleyhissalamın tutaq ki, şey var da, biz İran Şiyə dövləti olaraq, yəni İslam yox, təkcə Şiyə dövləti, yəni məzhəbçilik üzərində qurulan bir dövlət olaraq, məsələn Şiyədə nədir? Həzrət Əlinin Əhl-i Beytə imamətə ehtiqad etmək, Əhl-i Beytin də başında dayanan Həzrət Əli əleyhissalamdır ki, onun 11 övladı ilə birgə. Yəni Həzrət Əli-nin çalanı var. Həzrət Əlidən soruşurlar ki, dövlətin dini ola bilərmi?
Deyir, dinsiz dövlət olmaz. Deyir, dövlətin dini nədir? Deyir, dövlətin dini ədalətdir. Ədaləti olmayan dövlətin dini yoxdur. Yəni, bir cəmiyyətdəki ədalət hissi yoxdur, bir cəmiyyətdəki ədalət yoxdur, o cəmiyyət tez ölümə məhkumdur. Şəxsən, təsəvvür edin, məsələn, Sovetlər, Sovet imperiyası, İslam hardan gəldi, sosializm hardan yaranıbdır, sosial ideologiya hardan yaranıb? Çünki bəşərin xislətində, bəşər yaranandan, bəşərdə bir insanlıq başqa varlıqlardan, yəni cəngəllik qanunlarından, heyvanat aləmindən insanın fərqi ondadır ki, insan şuurlu məxluqdur, insan ictimai məxluqdur, insan şuurlu şəkildə hər şeyə münasibət göstərir və cəmiyyət ədalət üzərində nizam tapır, bərqərar olur. Ona görə də insanın bəşərin xistəsində ədalət hissi var. Xüsusilə də sosial ədalət hissi. Ədalət hissi nədir? Cəmiyyətdə tutaq ki, milli sərvətlərin var. Bir millət nədir? Bir coğrafiyada yaşayan, bir vətəni olan və müəyyən bir toplum, öz eyni dinə mənsub olan, eyni dilə mənsub olan insanlar toplumu. Yəni, burada da bu ölkənin, bu vətənin təbii sərvətlərin paylaşmasından tutmuş. Haqq, ədalət tutaq ki, dövlət qarşısında hər bir insanın qanun qarşısında bərabərliyindən tutmuş. Yəni, bu ədalət dəngəsi pozularsa, burada qeyri-mümkündür ki, onun ömrü uzun olsun. Yəni, Sovetlər də görürsən, o sosial ədalət insanların psixologiyasını bildiyinə görə kommunizm ideyası atıldı ortalığa, kommunist ideyası adı altında Sovet imperiyası, Rus imperializmi maskalandı. Rus imperializmi, kommunizmi çəkici şuarları ortalığa ideyanı verdilər, haqları allatdılar, ancaq nəticədə Çar Rusiyası dağıldı, yerinə qurulan Sovet imperiyası, sosializm adı altında qurulan imperiya, o özünə qədər olan bütün imperiyalardan şikayətlənməsək. Yəni, buradan mən bu vəziyyətdən istifadə edib bütün cənublu qardaşlarımıza müraciət edirəm. Bütün cənub Azərbaycana, o taylı, bu taylı Azərbaycana müraciət edirəm. Yeni tarixi bir şans yaranıb, tarixi bir məqam yaranıb, tarixi bir yetişmə yaranıbdır. Əgər biz millət olaraq burada özümüzdə güc tapsaq, özümüzü təşkilatlandırsaq, yəni birinci növbədə nə olur olsun mənim nöqtəyi nəzərimlə və həyat təcrübəmlə bunu deyirəm, təlim görmüş it, təlim görməmiş insandan üstündür. Bir savaşda təlim görmüş it daha çox fayda verə bilir ki, nəinki təlim görməmiş insan. Birinci insanlarımız öz üzərində işləməlidir. Vətəndaşlarımız, Azərbaycan türkü öz üzərində işləməlidir, istiqlal almaqdır. İkinci, təşkilatlanmalıdır. Təşkilatsız imperiyanın qarşısına çıxmaq mümkün deyil. Təşkilat mexanizması qurulmalıdır. Üçüncü, mütləq və mütləq lider olmalıdır, baş olmalıdır, rəhbər olmalıdır. Ona görə də o Napoleonun mən dəfələrlə burada təkrar elədiyim bir fikrini deyəcəm. Napoleona sual verirlər. Napoleon sual verir ordu komandirlərinə ki, bir sürü qoyun sürüsü olsa, bir sürü kişi sürüsü olsa, hansı müharibə eləsələr hansı qalib gəlir? Bunlar tərəddüd etmədən deyir, əlbəttə kişi sürüsü. Deyir, yox, əgər qoyun sürüsünə şir başçılıq eləsə, şir sürüsünə qoyun başçılıq eləsə, qoyun sürüsü qalib gələ bilər. Və yaxud başqa bir müdrik filosofun fikridir ki, deyir, kütlə sonsuz sıfırlardan ibarətdir. Sonsuz sıfırlardan ibarətdir. Şəxsiyyət vahiddir. O sıfırlar, o milyonlarla sıfırları bir yerə yığ, o heç nə ifadə eləmir. Ancaq onun qarşısına vahid qoyanda onda milyonlar yaranır. Yəni, milyonlarla, milyardlarla sıfırı sən yığ yan-yana, o heç nə ifadə eləmir. Ancaq onun arxasına, bir dənə qarşısına vahid qoyanda, həmin sıfırlar, indi mən o mənada demirəm millət aşağıma, kütlə həmin sıfırlardır, şəxsiyyət vahiddir. Yəni, əgər o şəxsiyyət onun başında olmasa, lider başında olmasa, təşkilat olmasa, mütləq və mütləq səviyyədə yeni fəlakətlərə gedəcək, yeni faciələr yaşayacaq, yenə də İranı ya xaricdən Amerika, İsrail gəlib yıxacaqdır, öz istədiyi rejim ya şahı gətirib oturacaq, ya başqa yenidən İran demokratik adı altında faş şovinizmini, İranı qoruyub saxlamaq adı altında faş şovinizmi başqa cildə zühur eləyəcək, bir də qırılan biz, ölən biz, zindanlara düşən biz öz, yenə də faş şovinizmi qaranacaq, beynəlxalq imperiyaları qazanacaq. Ona görə təzili şəkildə o taylı, bu taylı sürətlə təşkilatlanmaya getmək lazımdır. Bütün kənd bə kənd, rayon bə rayon, bütün milli fəallar bir-biri ilə əlaqə qurmalıdır. Bunun ən gözəl optimal variantı bugün vəziyyətdə hələ ki gördüyüm mənim odur ki, Günas TV vasitəsilə
Günas TV-yə də burada müraciət edirəm. Günas TV bu təşkilatlanmadan millətə rəhbərlik eləməlidir. Ən azı əlaqələndirici olmalıdır. Yəni burada bütün millətin əlaqəsi bir yerə yığılmalıdır. Millət nə qaza gedib xaricin fitvasına getməməlidir, nə də gedib başını atıb yatmamalıdır. Milli haqlarımız üzərində gecə gündüz çalışmalıyıq, təşkilatlanmalıyıq. Mən bunu burada cəsarətlə deyirəm və bir mənalı şəkildə deyirəm. İran son ölümünü yaşayır, son günlərini yaşayır. Yəni İran İslam rejimini dünya yığışsa yaşada bilməz. Yəni bu rejimin yaşamaq şansı yoxdur. Çünki bu elmə dayanmır. Bu ədalətə dayanmır. Bu haqqaniyyətə dayanmır. Bu rejim yaşamaq şansı yoxdur. Ya bunu Amerika yıxacaq, İsrail yıxacaq, yenidən gətirib ora öz agenturasını şey eləyəcək. Yəni İranın təkrir edirəm, ya şahı gətirəcək öz agenturası kimi, ya başqa bir cilddə demokratiya adı altında öz agentin sistemini orada quracaqdır. Yenə qırılan, məhv olan biz olacağıq. Fars şovinizmi başqa cilddə xortlayacaqdır. Bizim bir yolumuz var. İstiqlal. Milli birlik, milli xilas yolumuz. Qəzasını bayram etsin elimiz, şuarımız. Milli birlik də, milli birlik və milli azadlıq hərəkatı. Bizim bugünkü vəziyyətdə bütün güneyli qardaşlarımıza da mən fürsətdən istifadə edib bir daha vurğulayıram. Bax, təsəvvür edin. 70 il müddətində Azərbaycanda kommunizm təbliğat aparıb, internalizm təbliğat aparıb, yəni necə deyirlər, beynəlmiləçilik təbliğat aparıb. Ancaq erməni silahlandırıb bizim üstümüzə salanda 250 milyonluq, 300 milyonluq SSR-nin ərazisində nə bir Rus, nə bir Ukraynalı, nə bir dənə qeyri-millət bizim bu qətlamlarımıza reaksiya vermədi. Hanı o komünistlər və haqq axtaranlar komünistlər Vietnamda, Əfqanistanda vaxtı ilə güyək haqların hüquqlarını çeyləyən, niyə nə bir Rus realisi, nə bir Rus alimi, nə bir Rus dövlət xadimi bir nəfər bizim milli davada bizə edilən haqsızlığa qarşı səsini çıxartmadı. Heç olmasa çar dövrü bir dənə Talstoyda olsa sarın zülümünə qarşı çıxdı. Ancaq 70 il təkrar edirəm internasionalizmi, beynəlmiləçilik təbliğatı aparan komünistlərin içindən bir nəfər də olsun çıxıb haqq davasını səsini qaldırmadı. O cümlədən fars şovinizmi illərlə, bax, komünizm adı altında bizimkilər aldatdılar. İslam adı altında bizimkilər aldatdılar. Nə bilim, Cumhuriyyət adı altında bizimkilər aldatdılar. Bizə ibrət olmalıdır. Xiyabanı hərəkəti, ibrət olmalıdır Pişəvəri hərəkəti, ibrət olmalıdır bura. Biz özümüz özümüzə güvənməliyik. Heç bir xarici ölkədən, heç bir ölkəyə xoşbəxtlik gətirilmir. Heç bir xarici ölkə, xarici millət gəlib o millətin əvəzindən düşünüb o millətə dövlət qurmur. Biz burada təkrar edirəm, o taylı, bu taylı əl-ələ verməliyik. Gecəmizi gündüzünə qatmalıyıq. Bütün düşünən insanlar, ziyalılar, aydınlar, xalq qəhrəmanları, gənclər və bir araya gələrək milli birlik və milli azadlıq uğrunda son ölümdürüm savaşına qalmalıyıq. Və bu mübarizədə də təkrar edirəm. Birinci, bütün milli fəallar bir-birinə əlaqə qurmalıdır. Bu nədir? Bayraqə necə qura bilər? Fərdi şəkildə təşkilatlanmalıdır. İkinci, təşkilatın bəli başını idarə edəcək müəyyən bir şur olmalıdır. Hər rayondan, hər şəhərdən, hər bu şeydən olan fəallar bir araya gələrək bir təşkilat yaratmalıdır. Və o təşkilatın da sonu olaraq ümumi Azərbaycan o taylı bu taylı Azərbaycan çərçivəsində bunun lideri olmalıdır. Buna başçı olmalıdır, təmsilçi olmalıdır. Bu vəziyyətlə biz çıxacağıq. Onsuz da son və gec və mütləq səviyyədə İran ölümə məhkum olan bir ölkədir, bir dövlətdir, İslam rejimi. Bunun yaşamaq şansı yoxdur. Və bunun biz təşkilatlansaq, burada özgürlüyümüzə nail olacaq və fars şovinizminin heç bir formasında aldanmaq lazım deyil. Ancaq bizim davamız olmalıdır müstəqillik. Güney Azərbaycanda azadlığına nail olmaq, sonda vahid Azərbaycan dövlətini qurmaq, o taylı bu taylı birləşmək. Mənim bu tərəfdə Şimali Azərbaycanlarda olan bütün soydaşlarımıza, əqidədaşlarımıza sözüm budur. Güney Azərbaycanda da olan biz hədəfimizi dəqiq bilməliyik. Son olaraq bir fikirlən fikri ifadə edib qutarmaq istəyirəm. Dənizdə, fırtınalı dənizdə, taxta parçası üzərində qalan üç şeyi unutmamalıdır. Birinci, hədəf, yəni sahil. İkinci, dəryanın fırtınaları onu qorxutmamalıdır. Üçüncü, bütün varlığı ilə əmin olmalıdır ki, çıxacaq. Niyə? Əgər birinci, niyə hədəf deyir? Əgər sən hədəfi sahili gözdən qoysan, hədəfi itirsən, qorxmasan da, inansan da çıxanmıyorsan, aparacaq üzrə. Birinci hədəf. Bizim birinci hədəfimiz nədir? Milli azadlıq.
vahid Azərbaycan dövlətini qurmaq. Bu hədəfdən yayındırılan bütün cəryanlar, bütün fikirlər bizə xəyanətdir. İkinci, bütün varlığımızın o fırtınalar, deyir, o qurtdan qorxan qoyun saxlamaz, aydan qorxan meşəyə girməz. Dünyada elə bir inqilab, elə bir özgürlük yoxdur ki, o qan, o zindandan, o məhrumiyyətdən keçməsin. Biz demək qandan, qırğından qorxub evimizdə otursaq, bizə heç kəs azadlığı gətirib verməyəcəkdir. Üçüncü təkrar edirəm, ən əsas məsələ varlığımızla inam, özümüzə güvənməliyik və biz olandan sonra, mən demirəm ki, dünyadan təcrübə, bəli, biz millət olaraq ayağa dursaq, millət olaraq təşkilatda, bəli, Qərb də bizi tanıyacaq, Şərq də bizi tanıyacaq, Avropa da bizi qəbul eləyəcək, məcbur qalıb qəyə. Ancaq biz öz varlığımızı qoyandan sonra Farsla da normal münasibətdə olmalıyıq, Avropa ilə də, demokratik ölkələrlə də, Şərq ilə də, Qərb ilə də. Ancaq biz özümüz olandan sonra, biz kiminsə yardımcısı, kiminsə yamağı olmaqla nə 70 il Sovet İmperiyasının tərkibində biz heç bir milli haqlarımıza nail ola bilmədik, nə də 200 ildir İran Üsul idarəsində şah rejim olsun, İslam rejim olsun. Heç bir milli haqlarımıza sahib ola bilmədik. Niyə özümüz olmadıq? Niyə həmişə xilası xaricdən gözlədik? Xilası yabancı ideologiyalardan gözlədik? İndi xilas bizim özümüzdədir, xilas bizim milli birliyimizdədir, xilas bizim hədəfimizdən yayınmamaqdadır. Və bu hədəfdən yayınmaq olmaz. Milli azadlıq, təkrar edirəm, milli birlik, milli xilas yolumuz, qəzasını bayram etsin elimiz. Milli birlik hərəkatından, milli birlik və milli azadlıq hərəkatında yenidən bu xalq özündə güc tapıb birləşməlidir və o tayında Şimal Azərbaycanında, Güney Azərbaycanında müstəqilliyinə nail olmalıdır. Son hədəfdə Şimallı, Güneyli, Vahid Azərbaycanın birləşməsinə nail olmalıdır. Dünyada cəmi 3 xalq qalıbdır. Cənubi Koreyadır, 2 xalq qalıbdır öz azadlığına, birləşməyinə nail olmaya. İkinci də Güney Azərbaycandan Quzey Azərbaycandır. Şimallan Güneyin birləşməməsidir. Yəni, ikinci parçalanmış artıq millət qalmayıb 21-ci əsrdə. Yəni, bizə də qorxudurlar, çalışırlar ki, ay, indi mən müşahidələrdə görürəm, güzgüyə biz birləşək problemləri həll eləyə bilmərik, bizi o tərəfdən birləşmək lazımdır. Necə ki, Azərbaycan vahid bayraq altında, vahid bir millət olaraq, vahid dövlət altında birləşməyibdir, heç vaxt kül halında milli problemlərini həll edə bilməz. Ona görə, bütün ümidlə, inamla, bütün cənublu qardaşlarıma, bütün Azərbaycan xalqına müraciətlə deyirəm, öz taleyin öz əlindədir. Öz taleyin nə cür quracaqsansa, nə cür dövləti quracaqsansa, nə cür cəmiyyəti formalaşacaqsansa, ona uyğunda haqqa sahib olacaqsan, ona uyğunda yaşayışa nail olacaqsan.